Alo. Bilirsən birinə aşık olduqda sənə nə olur? Nədənsə xoşuma gəlir. Allahım çox şükür qəbul oldum. Danışın. Salam, mən Məhəmməd İsmailov. 2003-cü ildə anadan olmuşam, 17 yaşım var. Boyum 1.70-di, çəkim isə 70-di. Mənim ən böyük arzum aktor olmaqdır. Səbəbini soruşsaz, xoşum gəlir. Bilmirəm nədən, yəni xoşum gəlir də. Mən üç bacı da olmanı çox sevirəm. Nədənsə xoşuma gəlir. Onun yeməyi mənim xoşuma gəlir. Anam bişirəndə çox dadlı olur. Sevindiyin hansı? Yəni bir gün gəlsinlər mənim desinlər ki, aktor olmuşsan, çox sevinərəm. Yes! Allahım, çox şükür qəbul oldum. Qorxduğun hadisə? Məsələn, şiir, pələng haqqı görürsəm, yəni çox qorxaram. Mimikalar. Qorxu. Təəccüb. Monoq danışın. Boş-boşuna deməyiblər ki, insan ən ali varlıqdır. Çünki insanın ağlı, dərakəsi və müxtəlif hissləri var. Amma onların içində ən alisi sevgidir. Sevgi insanı ən xoşbəxt adamda edər. Qanqara səfil kimi küçələrə düşmüş avarədə.